Aziz dostlar Müşahin Aga'yı gelecek, Azerbaycan bayram kesilir, Kansitüsü Günü'nde, Müşahin Beylerle geleceğiz, Müşahin Bey hoş geldiniz. Müşahin Bey hoş geldiniz, biz Fazıl Bey'le Bayağı'dan da dertleşir aslında burada evet. ve bu dertleşmemiz bayram gününde birçok insanların hoşuna gelmeyebilir ama bu gerçeğidir. Gerçəkdən danışırıq ki, biz konstitusiyaya, məni konstitusiyaya e, əntiqinə baxırıq. Çünki Sovet dövründə həmişə biz ikilə konstitusiya məxsus əşyalar deyilib, o şeylər qalıbsa. Amma indi müstəqillik, hazırda belə danışıldı. Müstəqil olandan sonra konstitusiya artıq bizimdir. Amma biz yenə də çalışırıq ki, konstitusiyadan dönerli belə hərəkətlərlə keçək. Həm öhdudlar iqtisai tərəfindən, həm də vətəndaş tərəfindən və qarşılıqlımış bu işlər. Əgəlmən hanı təbrik edirəm Azərbaycan xalqının Iı, qanun hüquq bayramı münasibətilə. Və aldətə biz istəsəydik, istəməsəydik razlaşmalıq ki, biz falaqqadan qırmızı şöyəyə qədər böyük yol keçmişik. Yəni bu falaqqa əlif səber ə bey zərbət qeyzəbə tə yas ağından sonra Azərbaycan vətəndaşını biz bir vətəndaş olaraq, sivil insan olaraq davranışlarımızı bu vədigə dərəcədə qanunuyğunlaşdırmağımızın çox böyük keçmişi var. Və biz unutmamalıyıq ki, bu e, Azərbaycan Respublikasının konstitusiya günü elə dünən yoxsa ağ gün yarandı və biz də başladıq dərhal bunu reyyət etmə. Elə deyil. Biz qanunlardan qabaq qaydalar adamları olmuşuq. Qaydalardan qabaq adətlər adamları olmuşuq. Adətlərdən qabaq böyük çich yerbilən saqqallarımızın anı olaraq dəyişdirdiyi kuralların adamları olmuşuq. İndi görün qanununa qədər bir neçədən stansiyadan keçmişik. Hələ bu gün ərz Azərbaycanında adət var ki, qanunun yuxarıdır. Azərbaycanlı bu günləri o qədər qaydalar var ki, qanunları boyar cibinə aparar suya susuzsuz və qaytarışsız. Susuz. Bu adətlərlə mübarizədə Cemal sevilir bakın ben, Bey, onlar, o, o, bu müşahin var. Sizde olarak fikirleşirler ki böyle zaman aslında ben bir şey diyeyim size. Yok bence onlar sevinirler ki kaydamız kanunundan üstündür. Bak bak fikir vermeyeyim kalarına. Ben inanmıyorum ki Azerbaycan'da kaydaların kanunlardan üstün olmasına hemşe sevinir. Ve sevinenler tapılsın. Bak bir iki gün bundan kabağı yaşadığımız gören bu şokunun kökünde mes adet, enene kaydalar diyanıp. Sevmediği bir hanımı sebni bir kişiye vermək. Bu onun nəticəsində e, yaranmış problemlərin həllini kimsə əl quru qranatın harasa atmaqda, elqun qranatın harasa atmaqda görürsə, bu bombaranın bir ucu bir gəlkəsi də gətirir bizim keçmişimizə. Adətlər qanunlardan güclüdür Müşabı, bu gün. Çox yördü. Əbu vermək məsələsinə mən siləm biraz Gəlmiş. fikrimizi saxlayıb bu yerdə. Çünki çox müzakirə getdi ətrafımızda. Heç kim demədi ki, o qız Ne için ona öyle gelip? Hamsı dedi ki, niye onun anası da efirlerden? Onun anası gözü çoraydı, o kızı niye ona verirdi? Yani biz ne hesabı dedik ki, o insanın hiçbir hukuku yoktu. qaydiya görə bəl, bəl, əsas verəndir. Yəni anası və atası veribsə, təqsir də ondadır. İnsan özü heç bir hüquqa malik deyil. Bütün həssələrdə bunu. Həm də ardınca da orada bir ifadə istəndi ki, bu adamlar bu kənddə yaşamamalıdır. Artıq bunu müəyyən edən dövlət var. Hüquq var, qanun var, məsuliyyət fərldir. Kim bu cinayəti törədibsə, o məsuliyyət daşıyır, o yat tutulacaq, ya ömrü həbs salacaq və başqa. Artıq bunun qardaşı, atası, əmsoğlu ona bu cinayətə Şey. amma şey bizdəki kimi hamı tələb eləyir ki, demə bu özü eləyibsə, deyə atalar ki, oğluna cavab verə bilmir. Bu fəvazət də davam etdi, bilirsiniz, onun qardaşı. Sizcə mən məcburdur istəyirəm. Mən hesabat verilişində belə bir cümlə demişdim ki, və bu gün də cümləni təkrarlayacağam. Eee, dövlət ölüm cəzasını zəngveliyib. Xalq ölüm cəzasını zəngveləmiyib. Hmm. və dövlətlə xalq arasında fikir ayrılığı var bu səbəbdən. Ona görə də xalq arasındakı keçilən sorğularda insanların bir qrupu ölüm cəzasının ləğvi ilə razı deyil. Və bu hadisəni törədən insanlar məhz o insanlardakilər, razı deyil. Biz ona etnasız yanaşırıq. Biz deyirik ki, yox artıq dövlət qəbul edir belə bir qanunu. Artıq biz Avropa Şurası üzüyük, biz millinəcilik falan falan məsələləri qoymuşuq. Avropa parlamentlər arası assambleya san üzüyük. Yəsaq bütün bunlarım söz yerində, amma insanlar buna razılaşmırlar. Və insanların ayrı ünsü gündə göstərdiyi bu təbessüzlük felaciyələri gətirib çıxdırır. Mən şəxsən həmin hadisəni ictimai rəyi niyyətə keçirdiyi idam cezası hesab edirəm. Bu sıfır idam cezasıdır. Bu idamı sadəcə olaraq ictimai rəyin hazırladığı bir əhval-ruyata keçirir. Başqa adı var bunun. Fazil çox yaxşı hüquqşünasdır. Bu kütləvi şəkildə, kütləvi şəkildə Bir də təkrarladım. Kütləvi şəkildə insanı özünə qəsd elməyə həddinə çatdırmaqdır. Bunun fərdi qaydada cinayət məsuliyyəti var. İnsanı özünə qəsd elməyə həddinə çatdırmaq üçün və bu işdə başqa insanlar da da çox var, var. Var və müəyyən cəza müddəti nəzərdə tutulur. Amma ictimai rəy bunu eləyirsə Napoleon'un sözü de diyorsun. <laughs> yani bir nefer iki nefer ölürse bu katildi, evet. 100 yüz milyon ölürse statistik adı. Herkes. Bu artık ictimai revitini gün alacaksınız. O müsabele veren insana vardı. O çıksın geçsin kendimizden. Hmm. Yaşamasın burada. Şimdi o insanlar çekil belki de onu cuma akşamına gidebilirler. Orada bir limonman çay içibler, belki bir fatih de veripler ve ayrılıplar. Gerbe bir yakarlık da var. Rusya says kaanayasada konstitusiyada əslində cəmiyyətin yanaşması daha çox əhəmiyyət qazanılır. Məsələn, mən sizə bir nümunə demək istəyirəm. İsveçrə konstitusiyasında belə bir maddə səhimlə, yəni cəmiyyət bunu tələb eləyib, bunu salıblar. Hər hansı bir heyvanı kəsməzdən öncə onu bayıltmalısan. Bayıltmadan kəsiləm, yəni onu yuxuya vermədən Hı. kəsilən hər hansı bir heyvanın kəsilməsi qadağandır. Hı, heyvan heyvanın heyvan, heyvan. kəsilməsi qadağandır. Yəni cəmiyyət artıq insandan o tərəfə keçib, Hı. artıq Heyvana aid olan hüquqların təmin olunmasını konstitusiyada əks etdirir. Bu olduqca vacib bir şeydir. Bizdə isə müəyyən mənaca insana aid olan bir sıra hüquqların həyata keçirilməsi hələ mübahisə yaşayırıq. Məsələn, bəzən biz elə bilərik bəlkə terminləri çoxaltmaqla bunu həyat tərzimizdə daha yaxşı işıqlandırmış oluruq. Biz əslində bunu da statistika üçün baxırıq. Məsələn, bizim konstitusiyada var mədəniyyət hüququ. Aslında mədəniyyət hüquq deyil, hüquq özü mədəniyyətdir. <laughs> yəni mədəniyyət hüququ deyilən anlayış odur ki, cəmiyyət ə, sadəcə bu bir borcdur. Bu bir ayrı bir ə, demək insanın tarixdən genetik formalaşan və adətlərin də mütərəqqiləşərək bəlli bir modern standarta gəlməsi deməkdir. Bizdə bu hüquq qoyulubdur, amma həmin mədəniyyətin o ə, parametrlərinə çatma istəyi cəmiyyətdə müşahidə olunur. Ona görə də yol keçidi bayaq deyildi yanımızda keçid var, o arqdan heç kim keçmir. Geçmişim. Keçmir. Keçmir. Həmin yuxarı üstdən keçir. Qəzanın bir çox hallarda səbəbi piyada olur, amma sürücü 100% məsuliyyət daşıyır həmişə. Çox nadir hallarda piyadanı məsuliyyətə cəlb edirik. Demək istədim odur ki, yəni bir ə, o standartlar, o adətlərin ə, qanunun üzərinə çəkməsi adətə biraz ə, bizim kimi cəmiyyətlərdə şərtçi ətərlərimdə daha populyardır. Halbuki bundan artıq yavaş-yavaş e, biz irəliyə doğru getməyi bacarmırıq. Baxmayaraq özünüz dediniz ki, İngiltərədə konstitusiya yoxdur. Yoxdur, bəli. Aktlarla filanla yaşayırlar. Və bizdə də heç kim konstitusiya çox şey yazıla bilər. Amma bir ingilis anlayır ki, burada qırmızı işıq varsa, mən insanam, Bu günümüzü mənim üçün yadım, mən bunu dayanmalıyam. 800 illik İngiltərədə bir adam mülkiyyəti varsa, Hı. heç bir qorxusuz pulansız həmən mülkiyyəti istənilən adama kirayə verərək 800 illi bunun nəsli, tayfa açan bu yaşayır. Bu gün bir cehəfəsiz şey, bir, bir... toxunulmazlıq xeyiridir. Bunu konstitusiyada nəzərdə də tuta bilərsən. Amma sən gətirib ə, mənim mülkiyyətim olan yerdən biri də görsən, bir dənə yol salırsan, ya park sağırsansa mənim icazəm olmadan biz həlakçı bu cəmiyyətdə. Doğrudur, Fəzil bəy. Bir...